Hamınıza salam dostlar. Mən sənə Məhəmməd oğlum. Kanalıma və videoma xoş gəlmişsiniz. Xoş gördük hər birinizi. Bugün sünnət günü. Ne güzel adetim, kimden uyusun lan? Gel demek gel, gel yukum.
Thank you.
We'll be right back.
نه تر داکشی. نه؟ حالا زنده. من اول ویدیو چکیدم. اون دیگه دست چرخ داره. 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 دست چرخ یا طبیعی تر هم هست از دل ها. دوستان سنت گününün sabahısıdır. Kirvalar küldən çıxartmağa gəlirlər. Yenə hazırlıq görmüşük. Dostlar, kirvalar da geldi. Bax o bacı Dostlar, bugünlük bu qədər. Videoma like atıb, kanalıma abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.